Yevlaxda bir nəfərin ölümü, iki nəfərin xəsarət alması ilə nəticələnən ağır qəza olub. Rayonun Salahlı kəndi ərazisində hərəkətdə olan Mercedes markalı avtomobil idarəetməni itirərək anidən aşıb. Nəticədə avtomobildə olan Elçin Əhmədov hadisə yerində həyatını itirib, xəsarət alan digər iki sərnişin isə Yevlax şəhər mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı cinayət işi başlanıb, araşdırma aparılır.